Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva avqustun 26-sında Bakının Xəzər rayonu Buzovna qəsəbəsində yenidən qurulan 99 mənzildən ibarət 7 mərtəbəli yataqxana binasının açılışında iştirak ediblər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya yataqxana binası barədə məlumat verildi. Bildirilib ki, binadakı mənzillər 1, 2 və 3 otaqlıdır. Yeni yataqxana binası Azərqaz Qapalı Səhmdar Cəmiyyətinin Baqqaz Maş Savodunun qəzalı vəziyyətdə olan 5 mərtəbəli yataqxanasının yerində inşa edilir. Heydər Əliyev fondunun layihə çərçivəsində tikilən binada mənzillər tam təmirlidir. Bakının Xəzər rayon Qala qəsəbəsində yeni inşa olunan 216 nömrəli tam orta məktəbin avqustun 26-sında açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma məlumat verilir ki, 624 şagird yerli məktəbdə təhsilin yüksək səviyyədə təşkil üçün bütün şərait yaradılır. Bu təhsil müəssisəsi Heydər Əliyev fondunu yeniləşən Azərbaycana yeni məktəb proqramı çərçivəsində inşa olunub. Səttar Bəxtulzadə adına mədəniyyət evinin açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılışda iştirak ediblər. Dövlətimizin başçısına və birinci xanıma məlumat verilib ki, bina Heydər Əliyev fondunun təşəbbüsü ilə əsaslı təmir olunub. Burada rəqs ansamblı və vokal instrumental qrup fəaliyyət göstərəcək. Bundan başqa, mədəniyyət evində konsert tamaşa zalı, universal səhnə, səs yazma studiyası və digər zəruri infrastrukturlar yaradılır.